bizi görüştürüp nigaran yollar. Yollar ürək kimi boşalar dolar. Allah'ın işini nə bilmək olar? Bəlkə bu təsadüf məhəbbət oldu. Bəlkə Tanrı payım könül ruzumsan. Bəlkə də Tanrıya çatan sözümsən. Bəlkə də sən mənim alın yazımsan. Bəlkə bu təsadüf məhəbbət oldu. Yaranan ülfəti sən kəsmə hələ. Tali qismətindən sən küsmə hələ. Əlvida deməyə tələsmə hələ. Bəlkə bu təsadüf məhəbbət oldu. Ürəyim az qalır sinəmdən uça. Həmdəm aramışam ömür boyunca, qoy bir də üzünə baxım doyunca. Bəlkə bu təsadüf məhəbbət oldu. Ötəri tanışlıq bir adət deyil. Elə hər sevgi də səadət deyil, bilirəm. Bilirəm hər görüş məhəbbət deyil. Bəlkə bu təsadüf məhəbbət oldu. Bəlkə bu təsadüf məhəbbət oldu.